Dostlar, herkese selam. Ben Ayan Suç'un yeni bir video çekeceğim. Bu videoda sizin için TikTok videolarımı göstereceğim. Ayrıca sırada ileride çekeceğim. Yani indi dersi onlar göstermek istedim. Yani böyle. Yani ben böyle meşhur TikToker ya da profesyonel değilim. Normal öz çapımda bir şeyler çekeceğim. Başlayalım. İzləməyiniz üzrə daha yaxşı görməyiniz üçün 2 dəfə izlətdim bunu. Bu mənim əmim qızıdır, Şirin. Bu da bir sağdı, tanıyanlar tanıyır. No papa. Burada dostlar 90-cı illərdəki halımdır belə. Biraz belə, belə başqa cür oluram. Sonra nalda da şey dəyişdirirəm, qəşəng oluram. Bu söz çox qəşəngdir. Yəni prinsessa deyəm, kraliça. Bu da mənim büyüm qızdır. Onlarla da kliplərini eləmirəm, ihmal etmirəm. Bu bildiyiniz kimi bir ara çox məşhur idi. Lucky. Lake. Bu da mənim ilk klipim. Dostlar, benim kimi klipimdən təzə başlamışam TikTok'da video çəkməyə. Elə də çox çəkmirəm. Zaten yani gördüyünüz kimi 8 takipçim var. Yani burada da sadəcə olaraq sinif yoldaşlarım falan da. Yani başqa adamları qəbul eləmirəm. Məsələn, məktəbdən ayrı adamlar da olur.
onları qəbul eləmirəm. Ümumiyyətlə, yəni yad adamları qəbul eləmirəm. Ona görə də öz çapımda olan tanıdıqlarımı qəbul edirəm. Bu səbəbdən də like-larım takipçilərimin sayına görədir. Və bugünlük bu qədər. Gəlin videolarda görüşənə dək. Hələlik.